Binəqədi rayon bələdiyyəsində torpaq sahəsi olan vətəndaş Xəzəngül Məmmədova orada sahibkarlıq fəaliyyət göstərmək üçün 1000 kvadrat metr torpaq sahəsini rəsmiləşdirir. Lakin sən saydığını say, gör Adil Əliyev nə sayır? Belə ki, torpaq sahəsində gözü düşən Adil Əliyev öz qaynananasının adına olan kiçik kvadrat metrlik torpaq sahəsini böyütmək qərarına gəlir və həmin torpaq sahəsinə yaxın olan Qarabağ qazisinin torpağını ələ keçirir. Sonradan mətbuatda gedən yazılardan sonra deputat Adil Əliyev Qarabağ qazisinə razılığa gəlir və ona müəyyən məbləğdə pul ödəyir. Lakin Xəzəngül Məmmədovanın torpaq sahəsində göz düşən deputat burada ciddi maniyaya rast gəlir və aşağı məbləğdə torpağı ala bilmədiyini görəndə isə ilk öncə Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin tikiləcəyi ilə sahibkara hədə qorxu gəlmək istəyir. Bunun alınmadığını görəndə isə Heydər Əliyev fondu üçün buna tikiləcəyi deyir və Mehriban Əliyevanın adına sui-istifadə edir. Bunların yalan olduğunu görən vətəndaş Xəzəngül Məmmədova məhkəməyə müraciət edir və Binəqədi rayon məhkəməsi vətəndaş Xəzəngül Məmmədovanın xeyrinə qətnamə çıxarır. Təhlükənin böyüdüyünü görən deputat çıxış yolunu isə burası Azərbaycandır deyərək Ali Məhkəməyə qədər hakimləri ələ alır və öz xeyrinə qərar çıxardır. Hətta orada Çıraq Palaz adlı 5 mərtəbəli restoran tikdirir. Adil Əliyev öz mandatından sui-istifadə edərək hətta əmlak komitəsini, torpaq və xəritə çəkmə idarəsini belə basqı edir və müvafiq sənədlərə sahiblənir. Qarşı tərəf kimi Adil Əliyev əlaqə saxladı. O öz növbəsində həmin torpaq sahəsinin ona məxsus olduğunu qeyd etdi. İndi hər kəs bilir ki, heç bir məmur ölkədə öz adına spiçka qutusu belə saxlamır. Lakin qohumlarının və digər şəxslərin adına rəsmiləşdirir. Ətraflı video müraciətdə qeyd edək ki, qarşı tərəfində mövqeyini dərc etməyə hazırıq. Mən Şükürov Ələmşah Nəsiboğlu, Bakı şəhər sakini fərdi sahibkar Məmmədov Xəzəngül Xəlil qızının etibarnamə üzrə səlahiyyətli nümayəndəsiyəm. Bildirmək istəyirəm ki, Məmmədov Xəzəngül 2007-ci ildə Binəqədi bələdiyyəsinin qərarına əsasən sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq üçün 1000 kvadrat metr torpaq sahəsi almışdır. Həmin torpaq sahəsinin qanunvericiliyə müvafiq olaraq 2014-cü ilə qədər vergisini ödəmişdir. Lakin 2013-cü ilin may ayından başlayaraq Azərbaycan Respublikası Milli Məclisinin deputatı, seçicilərin və vətəndaşların hüquqlarını qorumalı olan millət vəkili Adil Əliyev tərəfindən həmin torpaq sahəsi üzərində qanunsuz tikillər inşa olunmağa başlamışdır. Adil Əliyev həmin tikillərin əvvəlcə güya ölkənin birinci xanımının sifarişi ilə tikildiyini, sonradan isə həmin tikilinin güya baş prokurorun yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin binası kimi tikildiyini bildirmişdir. Bu qanunsuzluğun aradan qaldırılması üçün Məmmədov Xəzəngül Xəlil qızı Binəqədi rayon məhkəməsinə iddia ərizəsi ilə müraciət etmiş. Binəqədi rayon məhkəməsinin 1 may 2014-cü il tarixli qərarı ilə deputat Adil Əliyev tərəfindən tikilmiş qanunsuz tikilinin sökülməsi və manesinin aradan qaldırılması tələbi təmin edilmişdir. Bundan sonra deputat Adil Əliyev Xəzəngül Məmmədovaya məxsus torpaq sahəsi üzərində mülkiyyət sənədlərinin hamısını ləğv etdirmiş. Onun həmin mülkiyyətə də torpaq sahəsi üzərində mülkiyyət hüquqlarını təsdiq edən kadastr çıxarışının və mülkiyyət hüququna dair çıxarışın alınmasına manisilik göstərmişdir. Hətta deputat Adil Əliyev bir sayılı Bakı İnzibati İqtisad Məhkəməsinə və yuxarı instansiyalara da təsir edərək həmin qərarın ləğv edilməsini özü əsaslandırmış və məhkəmə də absurd və əsassız qanunsuz qərarlar qəbul etmişdir. Orada da məhkəmə qərarlarında da göstərilmişdir ki, güya həmin sahədə, yəni Xəzəngül Məmmədovaya məxsus torpaq sahəsi üzərində qanunsuz tikili Baş prokurorunda Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin inzibati binası kimi fəaliyyət göstərir. Belə olan halda mən soruşmaq istəyirəm, cənab deputat Adil Əliyev, nəyə görə sizə münasibətdə siz Şadlı Sarayı orada tikdirərkən həmin torpaq sahəsi qanun olur, vətəndaş Xəzəngül Məmmədovaya məxsus torpaq sahəsi və sadə vətəndaşa münasibətdə isə həmin yer qanunsuz hesab edilir. Sizə bu səlahiyyəti kim verib? Hansı səlahiyyətlə siz vətəndaşın əlindən torpaq sahəsini alırsınız? Siz düşünür müsünüz ki, indi artıq Azərbaycan Respublikası hüquqi dünyavi dövlətdir və bütün hər bir halda vətəndaşın mülkiyyəti qorunmalıdır. Hər bir Azərbaycan Respublikasının vətəndaşı Konstitusiyanın 25-ci maddəsində təsbit olunduğu kimi qanun və məhkəmə qarşısında bərabərdir. Siz özünüz səs verib qəbul elədiyiniz qanunu özünüz pozursunuz. Sizə bu səlahiyyəti kim vermişdir? Və sizə bir də onu bildirmək istəyirəm ki, heç bir Azərbaycanlı kişinin, mən Azərbaycanlıyam deyən kişinin, bizim mentalitetimiz var, biz Azərbaycanlıyıq.
Heç bir azərbaycanlı kişisinin dul qadının əlindən mülkiyyətini almaq, onun torpaq sahəsini almaq həmin azərbaycanlı kişisinə yaraşmaz. Buradan üzümü Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Əliyev cənablarına, Azərbaycan Respublikasının birinci vitse prezidenti xanım Mehriban Əliyeva tutub xahiş edirəm. Xəzəngül xanım Məmmədovanın mülkiyyət hüququnun qorunmasını xahiş edirəm siz təmin edəsiniz. Siz hər bir Azərbaycanlının cənab prezidentisiniz və biz inanırıq ki, bizim müraciətimizə müsbət cavab alacaq.